Fəxri Fərman. Sərməsov Kamil Ələfsoqoğlu. Novruz bayramı münasibəti ilə konsert proqramı ilə şəxsiyyətin qarşısına çıxış etdiyinə görə komandir tərəfindən Fəxri Fərmana təltif olunur. Şahverdi və Bahar Lətif qızı. Novruz bayramı münasibəti ilə konsert proqramı ilə şəxsiyyətin qarşısında çıxış etdiyinə görə komandir tərəfindən Fəxri Fərmanla təltif olunur. Sizin yolunuz mən belə başa düşürəm. Bakıya, bizim yolumuz inşallah Qarabağdır. Doğmuşam, 93-cü ildə doğmuşam, Ağdağın Çəmərli kəndi 708-ci batalyon, Sulbəyli batalyonu, Qaradizdə olmuşam, biz öyrəm. Amma bugün bilmirəm, nəfəs ürəyim daha çox gövrəldi, mən sizi can sağlığı artılıyıram. Hər biriniz valideynlərinizin yanına qayda, siz də Azərbaycanlısın, həmişə əmrəm olmuşam. Mən sizlərin hər birini illər sonra istəyirəm bir-bir tək-tək görüşüm anınızla. Rastlaşaq. Deyəsiniz ki, Bahar xanım, siz filan tarixdə yanımızda olmuşdunuz. Hamınıza Allahdan can sağlığı, hətta mənim ölümümdən kəsin, bizim əsrlər balalarınıza versin. Amin. Çünki bizim əvlatlarımızı sizlər qoruyursunuz. İnşallah. Musiqiçi dostlarım, vidadi, sağ ol. Qardaşımız bugünlük bizim qonağımız oldu təbii ki. Seymur, sağ ol. Eynur, sağ ol. Arif, qardaşım, sağ ol. Elmin, sağ ol. Kamil, sağ ol. Vəfa, sən də sağ ol. Ramin, sən də sağ ol. Çünki bu uşaqlar olmasa, mən təkniyə eləyə bilərəm. Var olsunlar ki, mənim bu gözəlliyi ansamblim. Valla sizin əziyyətiniz çoxdur. Bugün əgər uşaqlar bir damcı da olsa könlünüzü xoş eləyə bildiysə, nə xoş bizə. Onu elə belədən demədim. Gedin, döyüşün,
Bizim ömrümüzdə, bax mənim ömrümdən kəsib Allah əsgər balalarımıza versin. Çünki bizim əsgər balalarımız bizim balalarımızı qoruyur. Öpürəm hər birinizi ayrı-ayrı. Var olasınız. Bahar bayramınız mübarək olsun.